Assalamu alaykum dəyərlil izləcilər. Bugünkü videomuz qabızlıqla bağlı olacaqdı. Elə isə kanalımıza abunə olub videolarımızı bəyənməyi və ətrafınızdakı insanlarla bu məlumatı paylaşmağı unutmayın. Həmçinin də şərhləri yazmağı unutmayın. Bizlər üçün sizin fikirləriniz çox əhəmiyyətlidir. Elə isə keçəcək videomuza Qəbizlik daha çox oturaq həyatı tərciz edənlər, heyvani qidalardan çox istifadə edənlər, həmçinin suyu az içənlərdə əmələ gəlir. Qəbizlik adi görünsədə, əslində insan sağlamlığı üçün çox təhlükəlidir. Çünki bağırsaqlar 3 gündən artıq müddətdə işləmirsə, zəhərli toksinlər bədənə sorulmağa başlayır. Qəbiz olanların babasil xəstəliyindən tutulma ehtimalı çox olur. Onlarda bağarsaq çatları daha tez əmələ gəlir, köpüdən əziyyət çəkirlər. Qəbiz olmamaq üçün nələr etməliyik? Qəbiz olmamaq üçün yeməkdən əvvəl və sonra bir stəkan çay suyu için. Yeməkdən əvvəl salat yeməyə vərlik edin. Çalışın salatın içərindəki tərəvəzlər bişməmiş olsun. Salatlara həmişə rafinə olunmamış zeytun yağı tökün. Ümumiyyətlə yeməkdən əvvəl İçilmiş bir xöyrək qarşığı zeytun yağı faydalıdır. Yeməkdən əvvəl zəyrek yağı içmək faydalıdır. Tərkibində bu lif olan qidalar qəbizliyin qarşısını alır. Məsələn, əncir qurusu, ərik qurusu, cav cavalı qurusu, ananas qurusu, kişmiş, üzüm şirəsi, şirin sulu alma, alma şirəsi, ananas şirəsi kələm, kök, qahı, zəfəri, zeytun bunlardan başqa kəfir çox faydalıdır. Axşamdan 12-15 ədəd yeyli cavalını 3 stəkan qaynar suya qoyun. 5 dəqiqə qaynadın. Səhər ac qarnına və gün ərzində bu suyu için. Cavalını da yeyin. Həmin gün axşama qədər mədə bağarslığınız normalda olacaqdır. Adi buğda çəpəyinin tərkibi Sin loza ilə zəngindir. Salatlara və ya adi suya qarışdırıb içə bilərsiniz. Yeməkdən əvvəl gündə 2 stəkan kəfir için. Hər stəkana 1 çay qaşığı büyüdülmüş zeyrək qatın. Sənə bitkisinin qabızlığı olanlar üçün əla vasitədir. Amma bu bitki ni daim qəbul etmək olmaz. Mütəmadi iç içildikdə bağırsaqlar təmbəlləşir. Saidiyığımız məsləhətlərlə birgə sənə bitkisindən həftədə 1 və ya 2 dəfə istifadə edə bilərsiniz. Hər gün 1-2 saat asiq havada yeyin addımlarla gəzmək çox faydalıdır. Çünki gəzən zaman bağırsaqlar daha da yaxşı işləməyə başlayır. Qeybizlik və köp aradan qalxır. Biyan kökü zəyərək gül xətmi kökünün hərəsindən 100 qram qarışdırın. Qarışıqdan bir çay qaşığı bir stəkan suda dəmləyin. Yeməkdən əvvəl bir stəkan için. Bu tərkibi həm qəbizlik zamanı, həm də mədə bağarsaq yaralarında istifadə edə bilərsiniz. Bəzən qəbizliyin səbəbi ödə durğunluğu və mədəaltı vəzilərin pozululuqlarından səbəb ola bilər. Ümumiyyətlə ödün axımını yaxşılaşdırmaq həm qəbizliyə həm də köpükün aradan qalxmasına səbəb olacaqdır. Əgər öd normal axa bilmirsə, bu prosesə mədəaltı vəzin də qoşulacaqdır. Çünki mədəaltı vəzinin öz axarı yoxdur. Öd axımını artırmaq üçün yeməkdən əvvəl bir orta xörək qaşığı solmaz çiəyini bir stəkan suda dəmləyib içə bilərsiniz. Yeməkdən əvvəl alma sirkesi İçmək həm bağırsaqlardakı köpüyü haradan qaldıracaq, həm də qəbizliyin aradan qalxmağına səbəb olacaqdır. Alma sirkəsini gündə 2 dəfə yeməkdən 30 dəqiqə əvvəl 1 xörək qaşığı bir stəkan suya qarışdırıb içə bilərsiniz. Əgər təziliyiniz aşağıdırsa, bu qarışımı 1 xörək qaşığı bal qarışdırıb içə bilərsiniz. Qəbizliyin qarşısını almaq üçün həmçinin də belə edə bilərsiniz. Odur ki, 3 kq əncir qorusunu 1 litr rafinə olunmamış zeytun yağına qarışdırıb gündə 3 dəfə yeməkdən 1 saat əvvəl bir əncir yeyə bilərsiniz. Dəyərliz izləyicilər, bugünkü videomuzun da sonuna çatdıq. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın və bu məlumatları öz sevdiklərinizlə bölüşün. Allah ha emanet olun, yeni videolarda görüşənə qədər. oh